Kristal bir yaşayış kompleksdə Xırdalan şəhərinin mərkəzində Köhnə bazarda üzbəüz yerləşən yeni tikili 18 mərtəbəli binanın 3-cü mərtəbəsində 2 otağa düzəlmə, bütün əşya ilə birlikdə hazır kirayədə olan bir evimiz satışa çıxıb. Dəyərli dostlar, bu iki otağın ən böyük iki otağa düzəlmənin ən böyük layihəsidir, əziz dostlar. Və bura yataq otağıdır. Görürsünüz, yataq otağında iki pəncərə var, əziz dostlar. Bütün əşya ilə birlikdə satılır və yataq otağının ölçüsü genişdir. Əsas çöl qapıdan girişdə sağ tərəfdə qarderob şkafı yığılıb, ümumi sanuzeli, geniş və dərin ümumi sanuzeli, bütün aksesuarlarla təchiz olunub və duş kabina var, əziz dostlar. 90 min manat start qiymət təyin olunub, kupçalıdır. 16 mərtəbəli binanın 3-cü mərtəbəsində 2 sürətli lifti və yeraltı dayanacaq var. Evin kondisioneri və kombisi mövcuddur, əziz dostlar. Zal studiya tiplidir. Buradan isə eyvana çıxış var. Binanın qarşısını heç bir maneə kəsmir. Ana bala parkının düz qarşısında rahatlıqla alıb 400 manatda hazır kirayədədir ev, əziz dostlar. Ətraflı nömrə ilə əlaqə saxlayın. Cüzi endirim nəzərdə tutub start qiymət 90 min manat təyin olunub. Bu günlük bu qədər.